Salam, necəsiz? Bugün məşhur Dubai şokoladını mən də sınadım. Qiymətini və hardan alındığını bilmirəm, hədiyyə gəlmişdi. Görünüşü gözəlliydi, amma dadı sadəcə olaraq ağ şokolad necə dadır deyə tünd ağ şokolad dadırdı, çox şirin idi. Ondan başqa, yəni başqa bir dad hiss eləmək olmurdu. Ağ şokolad marketdə satılan ağ şokolad dadırdı normal. Başqalarını alsam, hədiyyə gəlsə çəkib paylaşacağım, amma bunu bəyənmədim. Videoları bəyənməyi, paylaşmayı unutmayın. Sağ olun, salamat qalın.